Aziz tamaşaçılarımız, bugün evimizin ilk qonağını istəyərdim. Sizə təqdim edeyim və maraqlı söhbətimizə başlayaq. Nəzərinizə çatdıraq ki, bugün efirimizdə Azərbaycanda vəhşi heyvanların ilk dəfə helikopterlə quduzluğa qarşı peyvənd olunmasından danışacaq. Bu proses necə baş verir, nə məqsədlə görülür və hansı müsbət tərəfləri olacaq hal-hazırda öyrənəcəyik. Və efirimizin ilk qonağı Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Azərbaycan Respublikasının baş dövlət baytarlıq müfəttişi Qalib Əbdül Əliyev. Qalib mənim, sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir, çox sağ olun. Necəsiniz? Dəvət etdiyim üçün, çox sağ olun. Qalib bəy, mənim ən çox diqqətimi çəkən bu helikopterlə olan peyvənd məsələsidir. Bu necə baş verir? Yəni, biz filmlərdə gördüyümüz kimi xüsusi atıcılıqla və yaxud hansısa bir qurğuyla mı bu uzaqdan baş verirmi? Necə olur o? Barədə istəyərdə bir halıcı mənalat verərsiniz. Bu doğrudan da çox maraqlı bir mübarizə üsuludur. Onu qeyd edeyim ki, insan üçün təhlükəli olan heyvan mənşəli xəstəliklərdən biri də quduzluqdur. Bəli, ən təhlükəlisi. Hər il dünyada 60 min insan quduzluqdan dünyasını dəyişir. Eyni zamanda bu quduz heyvanların insanları dişləməsi nəticəsində ki, müalicə profilaktika tədbirləri keçir. Bu təqribən 15 milyon hadisədən çox dünyada qeydə alınır və kifayət qədər böyük iqtisadi etkiyə səbəb olur. Və dünyanın bir çox ölkələrində artıq təcrübə formalaşıb ki, quduzluq xəstəliklərindən, xüsusən sahibsiz heyvanlar vasitəsilə yoluxan quduzluq xəstəliklərindən azad olma mərhələsinə gəlib çatıb. Bura Amerika Birləşmiş Ştatlarının, Avropanın, Avstraliyanın, Yeni Zelandiyanın və s. göstərmək olar. Və burada ən uğurlu nəticə vəhşi heyvanların aldadıcı yem vasitəsilə vaksinasiya olunmasının əmələ gəlir. Biz iki pəncərədə görürük bu prosesi. Bu, hansı heyvanlar aiddir ora, Qalib müəllim? Bura ətiyən vəhşi heyvanlar. Məsələn, Azərbaycan təbiətində daha çox olan tülkü, çaqqal, canavar. Ayı. Aydan biraz az, amma ayı da təbii ki, o qrupa daxildir. Ayının doyması üçün daha böyük yemək lazım. Ona görə də biz də ölkədə ilk dəfə bu təcrübəyə başladıq. Burada demək, mexanizm ondan ibarətdir ki, hər bir xəstəliyin bir təbii rezervuarı olur. Hər bir xəstəlik törədisi hansısa heyvanda yaşayır, çoxalır, bir şəkildən başqa şəkilə keçir, amma həmin heyvanı xəstə kimi göstərmir. Bu, təbii daşıyıcı olur. Quduzluq xəstəliyinin təbii rezervuarı yarasalardır. Biz istəsək də, istəməsək də yarasalarda bu viruslar var. Yarasalardan viruslar keçir vəhşi təbiətdə yaşayan vəhşi heyvanlara, o heyvanlardan keçir sahibsiz heyvanlara və yaxud ev heyvanlardan məhsullar heyvanlara. Dünyanın bir çox ölkələrində, o cümlədən bizim ölkələrdə də vəhşi heyvanların hətta insanlara da hücum eləmək halları mövcuddur. Və bu, siz qeyd elədiyiniz həmin bu üsulun mahiyyəti ondan ibarətdir ki, aldadıcı yem vasitəsilə vəhşi heyvanlarda immunitet yaradırıq. Və artıq yarasadan vəhşi heyvana virusun keçmə zənciri sınır orada. Amma yarasanın özünə bunu tətbiq etmək mümkün olmur. Tətbiq eləmək mümkün deyil, çünki yarasada təbii olaraq o xəstəlikdən heç bir simptom klinika əmələ gəlmir, yarasada təlafat vermir. Onları peyvəndəmək olmur. Onları peyvəndəməyə də ehtiyac yoxdur. Mümkün deyil, çox da mümkün deyil. Qalib bəy, bir sual maraqlıdır. Baxın, bilirik ki, insanların quduzluğa yoluxma mənbəyi əsasən itlər və pişiklərdir. Çünki biz daha çox it və pişiklərlə təmasda oluruq. Yəni ki, bu xəstəlik, quduzluq insanlar nə halda yoluxur? İt pişik onu dişləyəndə, yoxsa səthi cırmaqlayanda, hansı hallarda insan təhlükəyə məruz qalır? Ümumiyyətlə, bu çox ciddi məsələdir. Heç kim arxain olmamalıdır ki, it və yaxud pişik onu cırmaqlayıb dəyəklərinin tamlığı pozulubsa, deməsin ki, bu dişləməyib, burada xəstəlik olmaz. Mütləq, hər hansı bu kimi təması ciddi qəbul eləmək lazımdır. Dərhal peyvəndəməyə, həkimə müraciət eləmək lazımdır ki, peyvəndəmə aparılsın. Çünki düzdür, tədqiqatlar göstərir ki, bu xəstəliyin virusu adətən heyvanların ağız suyu, tüpürcəyi vasitəsilə yayılır. Amma heç kim deyə bilmir ki, məsələn, deyək ki, heyvan dırnağı ilə cırmaqlayıb dərini,
Həmin o vaxt onun nəfəsi ilə o nahiyə təmasda olmuyor, ağız suyu ilə təmasda olmuyor. Bunu bilmək mümkün deyil. Ən azını əlləri ola bilər ki, məsələn, pişiklər və yaxud itlər əllərini yalayırlar. Yalasınlar, sonra da cırmaqlasınlar. Belə şeylər olur. Yəni, bir halda hamı bilməlidir ki, bunu. Bu bir marifləndirici məlumatdır ki, çox əhəmiyyətli bir məsələdir. Əgər itin, pişiyin və yaxud başqa heyvanların, ətrafımızda olan heyvanların cırmaqlaması halı baş veribsə, bax işləməyibsə də belə, mütləq dərhal həkimə müraciət eləmək lazımdır və quduzluq əleyhinə peyvənd olmaq lazımdır. Quduzluq deyəndə ölkəmizdə təbii ki, bu halla rast gəlinir və istəyərdik ki, bu barədə məlumat verəsiniz ki, nə qədər çoxdur və ötən illərlə müqayisədə azalma və yaxud artma müşahidə olunur mu? Bu dinamika ümumiyyətlə elə gedir ki, və bu da infeksiyanın izlənməsi üçün çətinlik yaradan bir haldır. Yəni, nə həmişə artım dinamikası izlənilir, nə də azalma dinamikası izlənilir ki, biz onun statistikası müəyyənləşdirək ki, filan qədər müddətdən sonra başa çatacaq. Həmişə artma, azalma var. Məsələn, bir il ərzində 4-5 nəfərin quduzluqdan dünyasını dəyişməsi halları olur. Böylə şeylər var. Və bugün də kifayət qədər böyük it dişləməsi, başqa vəhşi heyvanlarla təmas hallarına rast gəlinir. Amma bu helikopterlə olan layihə var. Düşünürəm ki, o bir balaca azaldacaq da bu statistik. Biz ümumiyyətlə, indiki halda bizə ən yaxın coğrafiya, xəstəlikdən azad olan coğrafiya Avropadır. Avropanın özünün dəstəyi ilə Rusiyanın Avropa hissəsində, Belarusda, Moldovada bu tədbir bu cür həyata keçirilir. Amma ümumiyyətlə, Cənubi Qafqazda bu ilk dəfə ki, Azərbaycanda həyata keçirilir. Nə gözəl. Və hətta Türkiyədə, İranda, Gürcistanda da bu işlər yerinə yetirilmir, indiyə qədər olmayıb. Və bizim təşəbbüslərimiz bundan ibarətdir ki, biz bunu regional layihə formasında bundan sonra da davam edək. İlkin danışıqlara görə daha çox Gürcistan və Türkiyə ilə birlikdə bir layihəni həyata keçirmək üzərində iş gedir. Bu, təbiidir ki, xəstəlik də sərhəd bilmir, vəhşi heyvanlar da sərhəd bilmirlər. Təbiidir. Ona görə bizim ölkəmizin coğrafiyasında deyək ki, Şamaxıdan başlayan meşə masivi bir tərəfdən Böyük Qafqaz dağları vasitəsilə gedir Gürcistana keçir. Digər tərəfdən Rusiyaya gəlir keçir. Eyni zamanda İranla olan sərhədimizdə, Araz çay masivində, akvatoriyada böyük kolluqlar, yaşıllıqlar var ki, orada vəhşi heyvanlar daha çox toplanılır. Bunlar hamısı ölkəmizdə risk zonalarıdır. Eyni zamanda işğaldan yeni azad olunmuş ərazilərin başqa qonşu ölkə ilə də risk sayəsi mövcuddur. Çünki burada da geniş meşə masivləri var. Və bu ilk təcrübədir, uğurla başa çatdı, onu qeyd edeyim ki, bu tədbirin uğurla başa çatmasında həm Ekologiya və Təbii Sərvətlər Naziri, həm Fövqəladə Hallar Naziri, Kənd Təsərrüfatı Naziri, müştərək şəkildə və yaxud Elm və Təhsil Nazirliyinin müvafiq elm tədqiqət institutu müştərək şəkildə bu layihənin planlaşdırılması və icrası həyata keçirilir. Qalib bəyim, bir məqam mənə maraqlıdır. Baxın, biz bilirik ki, elə Azərbaycanda qurumlar var ki, onlar küçə itlərinin, küçə heyvanlarının peyvəndləməsi ilə məşğuldurlar və onlar peyvəndləmə prosesi keçəndən sonra itlərin qulaqlarına xüsusi belə bir birkalar deyil. Çiplər birkalar yerləşdirirlər. Çip görünmür, amma xanımın qeyd elədiyi birkalardır. Və o əslində görünməsi də yaxşıdır ki, küçədə gəzəndə insanlardan qorxu olmasın, bilinsin ki, bu heyvan artıq peyvəndlənib. Bəli, təşəkkürlər. Bax, siz bu prosesi həyata keçirəndə necə təxminən biləcəksiniz ki, yəni heyvanların çox peyvəndlənib, yoxsa peyvəndlənib, yiyiblər, o artıq peyvənd onlara təsir edib, bəlkə hər birinə çatmadı, yiyə bilmədilər. Ümumiyyətlə, bu peyvənd həm sahibsiz heyvanlara tətbiq oluna bilir, həm vəhşi heyvanlara tətbiq oluna bilir və tətbiqindən sonra da monitorin keçirilərək heyvanın qanında və yaxud digər təbii ifrazatında. Siz yoxluyursunuz bunları? Bunu yoxluyub, bilmək olur ki, bəli, xüsusən ağız suyunda tetraskinini yoxlamaqla belə bir metod var ki, məyən olunsun ki, bu heyvanın aldadıcı yemlə, peyvənddən, vaksindən istifadə edib, yoxsa yox. Onu da qeyd edəyim ki, bu peyvənd tamamilə təhlükəsizdir. Yəni, o cür hazırlanıb ki, əgər bir heyvan bir neçə payı götürüb yesə də o xəstəliyə yoluxmur, immunitet əmələ gəlir. İnsanlar üçün təhlükəli deyil. Və bizim də çağırışımız bu tədbir keçən ərəfətdə bundan ibarət oldu ki, əgər kimsə kəndin ətrafında, özünün deyək ki, torpaq sahəsində və yaxud meşə sahəsində bu aldadıcı yemə rast gəlsə,
Ona toxunmasın. Ki odursun orada vəhşi heyvan onu tapsın yesin. Başka ama insanı tanımaya da bilər də onda ki bu nədir və nəticədə götürə bilərlər, baxa bilərlər. Bu təqribən sizə deyim də bu kibrit böyük, kutusu böyüklükdə bir demək ət materialından hazırlanmış. Aha. Onun tərkibində kapsulla vaksin yerdə, jelatin kapsullardır vaksin. Bu paylanana qədər dondurulmuş vəziyyətdə saxlanılır, dərin dondurucuda. Və biz ona görə də ilin bu vaxtı, bu qış vaxtıdır. Yəni havada daha əlverişli oldu, ona görə ki, qar yağdı. Meşə zolları demək olar ki, qarla örtülüydü. Belə olanda bu peyvənd vasitəsi həm uzun müddət qala bilir orada, donmuş vəziyyətdə. Xarab olmur, qarın üzərində xarab olmur. Ona qədər də heyvanlar axtarıb tapıb yeyirlər bunu. Bu, yəni özüm doğrultmuş, artıq sınaqdan keçmiş təcrübədir. Və eyni zamanda sizin qeyd elədiyiniz digər məsələ ki, bu sahibsiz heyvanların itlərin, kişilərin idarə olunması. Bu, təbii ki, bizim qanunvericiliyə görə bu daha çox bu işdə öhdəlik yerli icra hakimiyyət orqanlarının üzərinə düşür. Amma indi dünyada yaxşı bir təcrübə formalaşıb ki, özəl qurumlarda sığınacaqların yaradılması, heyvanların buralara toplanması, burada müəyyən müddət saxlanması və demək ki, daha çox vaksinasiya aparmaq, peyvəndləmə yana aparmaq, bəzi ektoparazitlərə qarşı işləmələr etmək, bəzən onların nəsil verməsini dayandırmaq üçün də tədbirlər həyata keçirilir. Amma son nəticədə o heyvanlar qaytarılıb, haradan ki götürülüb ora buraxılır. Bu, bilirsiniz, təbiətdə bir tarazlıq var. Əgər vəhşi heyvanları küçədən tamam yığışdırsa, o zaman sürünənlərin miqdarı həddindən çox artır. Gəmiricilərin üzr istəyirəm. Gəmiricilərin miqdarı həddindən çox artır. Bu it, pişik və digər sahibsiz heyvan gözlə görüləndirsə, müşahidə olunandırsa, amma bu gəmiricilər gizli həyat tərzi keçirir. Onların miqdarı bu sahibsiz itlərin olması bir növ tarazlayır. Bu bizim ətrafımızda bu cür heyvanların tarazlıq yaradır. Ona görə də onların da əhəmiyyəti var. Qalib mənim təşəkkür edirik. Sənin sualın var idi. Təşəkkürlər, minnətdarıq, işlərinizdə uğurlar. Uğurlar arzu oluruq. Mən bir başlaşdım ki, hələ ki işğaldan azad olunmuş torpaqlarımızda bu proses aparılmır. Amma gələcədə güman ki, bununla da bağlı, bu peyvəndəmə ilə bizim, də bağlı. Bizim, bəli, müxtəlif respublikanın ərazisi boyunda müxtəlif risk zonaları, plan aparılır. Marşrutlar məlumdur. Bunlar artıq planlaşdırılıb. Və güman edirəm ki, bütün ölkəmizin ərazisini əhatə edəcək. Siz fəaliyyətinizi uğurlar arzulayırıq. Əziz tamaşaçılarımız, nəzərinizə çatdıraq ki, bugün efirimizin qonağı Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Azərbaycan Respublikasının baş dövlət baytarlıq müfəttişi Qalib Əbdüləliyev.